Prezident İlham Əliyev İtaliyanın Azərbaycana yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri Claudio Tafurinin etimadnaməsini qəbul edib. Xoş gəlmisiniz, cənab səfir və xanım. Sizi görməyə çox şadam. Ümid varam ki, Azərbaycanda mənalı vaxt keçirəcəksiniz. Siz burada bir neçə il fəaliyyət göstərəcəksiniz. Əminəm, ilk günlərdən siz onun şahidi olacaqsınız ki, xalqlarımız arasında təmaslar artır və Azərbaycan xalqı İtaliyanın dost ölkə olduğunu bilir. Bu, vacibdir. Siz bizimki tərəfli əlaqələrimizin bütün tarixini, bütün vacib hədəflərini bilirsiniz. Əlbəttə ki, strateji tərəfdaşlıq haqqında sənədlərin imzalanması əslində bizim əməkdaşlığın məğzini əks etdirirdi. Bu tərəfdaşlığımızı çox yüksək səviyyəyə qaldırır. Biz bu mühüm siyasi inkişafın praktiki icrasını da görürük. Çünki açıq aydındır ki, güclü siyasi əlaqələr olmasa biz müxtəlif sahələrdə artıq belə bir böyük tərəqqiyə nail ola bilməzdik. Beləliklə, siyasi diyalog və güclü siyasi əlaqələr müxtəlif sahələrdə əməkdaşlığın təməlini qoyur və bir çox İtalyan şirkəti Azərbaycanda aktiv fəaliyyət göstərir, ölkəmiz üçün önəmli layihələri həyata keçirir. Bunlar dəyəri milyardlarla dollar olan böyük həzmli layihələrdir. Gələcəkdə də daha çox fürsət olacaq. Əlbəttə ki, biz enerji əməkdaşlığından başladıq. Azərbaycan neftinin təchizatı İtaliyanı bizim ən böyük ticarət tərəfdaşımız edir. Lakin mən ümid edirəm ki, ticarət dövriyyəmizi artırmaq üçün biz başqa sahələrdə tapa biləcəyik. Sonra əlbəttə ki, Cənub Qaz Dəhlizinin icra əməkdaşlığının, uzun müddətli əməkdaşlığın tamamilə yeni formatını yaratdı. İtaliya bizim təbii qaz üçün əsas bazarlardan birinə çevrilir. Neftimiz üçün əsas bazardır. Bunlar bizim iki tərəfli əməkdaşlığımızda həqiqətən də mühüm nailiyyətlərdir və Cənub Qaz Dəhlizi həqiqətən də tarixi bir layihədir. Tarixi əhəmiyyətə və böyük mürəkkəbliyə malik olan layihədir. Lakin indi düşünürəm ki, bütün bunlara nail olduqdan sonra biz gələcəyə baxmalıyıq və dost ölkələr praktiki əməkdaşlıq üçün yeni sahələr tapmalıdır. Əminəm ki, bu baş verəcək. Çünki İtaliya şirkətləri azad edilmiş ərazilərin yenidən qurulması ilə bağlı işləməyə başlayan ilk xarici şirkətlər sırasındadır. Siz bilirsiniz ki, layihələr Azərbaycan üçün böyük əhəmiyyət kəsb edən, rəmzi əhəmiyyət kəsb edən, eləcə də iqtisadi inkişaf və infrastruktur layihələri var. Enerji sektorunda, elektrik enerjisi istehsalında artıq İtaliya şirkətləri dağıdılmış su stansiyalarının yenidən qurulması prosesinə, digər sahələrdə emal və istehsal prosesinə cəlb olunub. Beləliklə, bu, həqiqətən onu göstərir ki, biz sadəcə kağız, sənəd üzərində deyil, reallıqda strateji tərəfdaşıq. Əminəm, siz bizim müxtəlif sahələrdə iki tərəfli əməkdaşlığımızı daha da təşviq etmək üçün Azərbaycanda aktiv fəaliyyət göstərəcəksiniz ki, iki tərəfli əməkdaşlığımız uzun müddətli, dayanıqlı və uğurlu olsun. Bir daha xoş gəlmisiniz. Long-term, sustainable, successful bilateral cooperation. So, welcome once again. İtaliyanın Azərbaycana yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri Claudio Tafuri İtaliya prezidenti Sergio Mattarella'nın salamlarını prezident İlham Əliyevə çatdırdı. Dövlət başçısı İtaliya prezidentinin salamlarına görə minnətdarlığını bildirdi və onun da salamlarını İtaliyanın prezidentinə çatdırmağı xahiş etdi. Azərbaycanla İtaliyanın dost və strateji tərəfdaşlar olduğunu deyən Claudio Tafuri fəaliyyəti dövründə iki tərəfli əlaqələrin daha da gücləndirilməsi üçün səylərini əsirgəməyəcəyini dedi. Səfir prezident İlham Əliyevin 2020-ci ildə İtaliyaya dövlət səfərini xüsusilə qeyd edərək ölkələrimiz arasında siyasi, iqtisadi, ticarət, humanitar və digər sahələrdə əməkdaşlığın daha da gücləndirilməsi üçün böyük imkanların olduğunu bildirdi. Səfir ölkəsinin Azərbaycanın azad olunan ərazilərində yenidən qurma işlərinə yaxından cəlb olunduğunu vurğuladı. Bu fəaliyyətin bundan sonra da fəal sürətdə davam edəcəyini diqqətə çatdırdı. Prezident İlham Əliyev bugün daha 10 ölkənin, Gvatemala Respublikası, İrlandiyanın, Albaniyanın, Norveç Krallığının, Montenegronun, Estoniyanın, Somali Federativ Respublikasının, Yeni Zelandiyanın, Sloveniya və Danimarkanın ölkəmizdə yeni təyin olunmuş qeyri-rezident səfirlərinin etimadnamələrini də qəbul edib.